Ona görə də şair deyir ki, bir-iki mən çaşdırıb məni dünyada, hər şey çox dövlətlə pula bağlıdır. Ədəb əlşan bizdən ram, darda şaxdır imdandan izzət, hürmətlə pula bağlıdır. Kasıblar Allahdan gətirsə xəbər, heç kəs əz zülmətli zərrə qədər, istər alim o, istər peyğəmbər, qədir qiymətlə pula bağlıdır. Elə bilməyin, aşına bir əsbul verməyiz, yox. Ona gitmə, yox. Allah, qəd edirəm, hamı, bütün, hamı zümanla devlətinə bərəkət versin. Hay bugün üçün əvrəsdən, cavanın toy vədlisidir. Thank you.
Allah'ım yalvarırım. Amma canım.